Ən yaxşısı çəkmə. Çəkməməkdir. Mən siqaret çəkməmişəm. Mən onu bayaq qeyd edirdim, sözüm yarımçıq qaldı ki, siz ümumiyyətlə, yəni dediyim kimi də, yəni bu sahəyə sözsüz ki, yəni sonradan dediyim, yəni yeniyetməli dönəmində artıq qərar vermişsiniz ki, tibb sahəsində olmaq istəyir. Yəni adətən uşaqlar, gənclərimiz yeniyetməli dövründən başlayırlar siqaretlərə. Çox təəssüflər olsun ki, ətraf mühitə və yaxud da yanlış ətraf mühitə görə, dostların kampaniyalarına görə və yaxud da digər bu kimi məsələlərə görə mən onu qeyd etmək istəyirəm ki, sizin necə oldu ki, ümumiyyətlə heç bir formada siz siqaretə qurşanmadınız, qalib gəldiniz? Necə oldu bu? Çox düz qeyd elədiniz Gülnə. Bu çox vaxtlı siqaret çəkmək mühitdən asılıdır. Ən çox da deyək ki, ailədə, valideynlərdən indi deyəcəkdim biri. Mən elə bir yaşdayam ki, bizim dövrdə, gəncliyimizdə qadınların siqaret çəkməyi Azərbaycanda ən azı bu bir tabuydu. Və utanırdılar. Qadağan idi, bəli. Yəni, bizdə şərqdə qadınların bir abrı var. Eynən. Yəni, qadınlara ki, nə etmək olar, nə etmək olmaz cəmiyyətdə anlayışı var idi və təəssüflər olsun ki, son zamanlar biz onları artıq itirməyini görürük. Çox təəssüf. Bəli. O zamanlar deyək ki, ata evdə çəkirsə, uşağın meyilliyi daha tez ola bilər. Ata çəkmirsə, uşaq yenə də siqaret çəkə bilər, amma o qədər də yox. Yeniyetmə dövründə ən çətin məsələ psixoloji olaraq dostlarının ictimai təzyiqə tab gətirməkdir. Bax, bu ən çətin məqamdır. Çünki çoxları ya uşaqlıqda, yeniyetməlikdə başlayırlar çəkməyə, o da pis kampaniya düşdükdə, yaxud da ki, eksperiment naminə və s. Özlərini təsdiqləmək istəyirlər. Bizdə belə oldu ki, bizim məktəbimizə hələ 84-cü, 85-ci illərdə Narkologiya İnstitutunun dispanserinin əməkdaşları gəlmişdilər və yeniyetmələrlə mütəmadi olaraq iş aparılırdı, maarifləndirici iş aparılırdı və elə bir dərslərin birində onlar sadəcə olaraq sistem şlanqını yarı bölüb, bir yarısından siqaretin bir tüstüsünü buraxdılar və o sistem şlanqı qaralanda dedilər ki, bax, sizin ciyəriniz də bu vəziyyətə düşür. Həmən anda mən düşündüm ki, niyə mənim ciyərim o vəziyyətə düşməlidir axı? Və zamanlar keçdikdə 20-30 ildən sonra mən ağciyər həkimi işləyərkən, əməliyyatlar eləyərkən doğrudan da siqaret çəkən və şəhər mütühündə yaşayan insanların ağciyərlərində nöqtə-nöqtə qara ləkələrin olmasını müşahidə elədik. Bəli, xal-xal orada o qətrandı, hamısı orada yığılırdı. Əlbəttə ki, şəhərdə yaşayan insanlar həm ətraf mühitin, avtomobil nəqliyyatının, ekoloji durumun vəziyyətindən asılı olaraq orada da olur. Lakin siqaret çəkənlərdə bu daha artıq bürüza verir. Və ona görə də siqaretin ən yaxşı olar ki, dərk eləyib çəkməyəsən. Çəkəndən sonra onu vərdiş kimi tərk etmək, o da bir insana... Tərk etmək haqqında danışmanızı istəyərdim.